Prezident Barack Obama yenə də qalib gəldi ki, biz bilirsiniz, biz də Cünas TV adına və ümumiyyətlə seyircilərimiz adına təbrik edirik. Çünki həqiqətən də Barack Obamanın İranla bağlı yürütdüyü siyasət, apardığı siyasət bahis oldu ki, İran bu qədər yəni fişarda qalsın. Ondan öncəki çoxlu yəni sözdə baskılar var idi, fişarlar var idi, amma əməl yox idi. Barack Obama 4 ilə ərzində gördüyü mühüm işlərdən biri elə İranı bu vəziyyətə salmasıdır ki, bu hökuməti bu qarşımızda olan, yəni 4 ildə yəqin ki, İranın müqəddəratı bu məsələdə həll olacaq. İndi bu aylar da çəkə bilər, il də çəkə bilər. O məsələyə gələcəkdə biz haqqında televiziyonda danışacağıq. Çox sağ olun, mən təşəkkür edirəm bizimlə bərabər olduğunuz, birlikdə olduğunuz. Növbəti verilişə qədər mən hamınızı Allah'a tapşırıram. Sağ salamat qalın, həmişə, hər zaman Cünas TV ilə qalın. Hələlik, sağ olun. Xidmətini təqdim edir. Dünyada və güneydə nələr baş verir, ən son olaylar nələrdən ibarətdir? Xəbər başlıqlarından sonra ətrafı biləcəyik. Qaradağın zəlzələ bölgəsinə edilən yardımları satan İranın Qızılaypara cəmiyyəti zəlzələdən zərər çəkənlərə köhnə paltarlar paylayır. Urmiyada İran dövlətinin icazəsi ilə fəaliyyət göstərən terrorist kürdlərə bağlı Əhməd Xani müəssisəsi Azərbaycan millətini təhdid edib. İranın idman nəşirləri fars rasizmini açıq şəkildə əks etdirir. İran dövlət televizyonu Azərbaycan siyasətçilərinin Urmiyada tapılmış kütləvi məzarlığa münasibət bildirməsinə etiraz ediblər. İndi isə daha ətraflı. Qaradağın zəlzələ bölgəsinə edilən yardımları satan İranın Qızılaypara cəmiyyəti zəlzələdən zərər çəkənlərə köhnə paltarlar paylayır. Əhər və Hirizin məclisdəki millət vəkili Abbas Fəllahi Babacan köhnə paltarların zəlzələ bölgəsində paylanmasına işarə edərək əhalinin bu məsələdən narahat olduğunu bildirib. Babacan İran rəsmilərinin evlərin tikilməsi haqqında verdiyi amarın da yalan olduğunu açıqlayıb. O deyib ki, təkcə Əhər şəhərində 3800 ev tamamilə dağılıb, lakin hələ ki bir ev belə tikilməyib. Urmiyada İran dövlətinin icazəsi ilə fəaliyyət göstərən terrorist kürdlərə bağlı Əhməd Xani müəssisəsi Azərbaycan millətini təhdid edib. Güney saytlarının yaydığı məlumata görə, bir müddət əvvəl Qərbi Azərbaycanın Müdafiə Komitəsi tərəfindən həmin müəssisənin kürd terroristləri ilə əlaqələrinin olduğu və müəssisənin terrorist qüvvələr yetişdirdiyi aşkarlanmışdı. Terroristlərə bağlı Əhməd Xani müəssisəsi Qərbi Azərbaycan Müdafiə Komitəsinin bu ifşaçılığına qarşı kürd terroristlərinə bağlı saytlarda cavablar dərc etdirib. Cavabda Azərbaycan milləti öz müqəddəratını təyin məsələsi ilə bağlı eləcə də Azərbaycanlılara qarşı mübarizə ilə təhdid edilir. Bildirək ki, İran rejiminin anti-Azərbaycan siyasəti istiqamətində Azərbaycan torpaqları kürdləşdirilir və son illərdə Azərbaycan ərazilərinə, o cümlədən Urmiyaya köçən və köçürülən kürdlər Azərbaycanın əzəli torpaqlarına göz tikiblər. İranda idman nəşirləri fars rasizmini açıq şəkildə əks etdirir. Güney saytlarının yaydığı məlumata görə, İranın idman qəzetləri İranlı Özbəkistan timlərinin yarışı münasibəti ilə ilkçi başlıqlardan istifadə ediblər. Onlar hətta özbəklərin milli kimliyini təhrif edib, özbək türklərini fars kimi qələmə veriblər. Yarışın xəbərini isə fars dilində danışanların yarışı, ana dilində yoldaşlıq oyunu, fars futbolu və eyni dillər arasında qarşılaşma kimi irqçi başlıqlarla təqdim ediblər. Bir müddət əvvəl isə İranla Səudi Ərəbistanı arasında keçirilən yarışda İran televizyon kanalının idman şərhçisinin ərəbləri torpağa sürtdük sözünü işlətməsinə İranda yaşayan ərəblər etiraz etmişdilər. İran dövlət televizyon kanalı Azərbaycan siyasətçilərinin Urmiyada tapılmış kütləvi məzarlığa münasibət bildirməsinə etiraz edərək, bunu İranın daxili işlərinə müdaxilə adlandırıblar. İranın dövlət televizyonunun saytında yazılıb ki, Azərbaycanın bəzi dairələri məzarlıqla bağlı təhrif olunmuş məlumatlar yayırlar. Azərbaycan parlamentinin millət vəkili Musa Quliyev müsahibəsində iddia edib ki, Urmiyadakı kütləvi məzarlıq erməni-müsəlman müharibəsinə aiddir və o məzarlığın məhv ediləcəyinə, yerində yaşayış binalarının tikiləcəyinə dair faktlar əldə olunub. Azərbaycan Respublikasının qərəzli orqanları nə üçünsə bu məzarlığı şişirdib təhrif etməyə, milli məsələlərlə əlaqələndirməyə can atırlar.
İran radio və televiziya kanalları həmçinin iddia edib ki, Urmiyada tapılmış kütləvi məzarlıq 1-ci Dünya müharibəsi zamanı İranın şimal-qərbinin İngiliz, Rus və Türklər tərəfindən işğalı nəticəsində yaranıb. Bu hücumlar zamanı İran əhalisinin yarısı, təqribən 9 milyon nəfər öldürülüb. Qeyd edək ki, Urmiya şəhərində 15 Xordad adlı məktəbin yenidən inşası zamanı kütləvi məzarlıq tapılıb. Şəhər əhalisi həmin məzarlığın 1918-ci ildə erməni və aysurlar tərəfindən azərbaycanlılara qarşı törədilmiş soyqırımın qurbanlarına aid olduğunu deyirlər. Lakin İran rejimi ermənilərin tərəfini saxlayıb, məzarlığın məhv edilməsinə göstəriş verib. Bakıda dilçi alim Ağa Musa Axundovun anadan olmasının 80 illiyinə həsr olunmuş Türk xalqlarının ümumi informasiya lüğətinin yaradılmasına dair ilk toplantı keçirilib. APA Xəbər Ajansının yaydığı məlumata görə, toplantıda Azərbaycan, Türkiyə, Qazaxıstan, Qırğızıstan və Özbəkistan alimləri iştirak ediblər. Tədbirdə çıxış edən Azərbaycan Milli Elmlər Akademiyasının Dilçilik İnstitutunun rəisi Fəxrəddin Veysəli bildirib ki, görüşün təşkil olunmasında əsas məqsəd Türk ölkələri üçün vahid informasiya lüğətinin yaradılmasıdır. Türkiyə İnformasiya Dərnəyi ilkin olaraq 100 söz təqdim edib. Müzakirələr zamanı bu sözlərin Azərbaycan, Qazax, Özbək və Qırğız türkçəsində variantları müəyyən və ingilis dilində də qarşılığı göstəriləcək. Türkiyəli professor Şükrü Haluk Akalın isə bildirib ki, Türk xalqları üçün ortaq terminlər problemi 100 ilə yaxındır ki, müzakirə olunur. Hələ 1926-cı ildə 1-ci Türkoloji qurultayda müzakirə olunan əsas mövzulardan biri Türk xalqları üçün vahid latın qrafikalı əlifba və ortaq terminlərin olması idi. İndi ortaq terminlər mövzusu yenidən Türk dövlətlərinin gündəmindədir. Professor qeyd edib ki, hər bir Türk xalqının dilində yabancı dillərdən keçmə sözlər var. Əsas niyyətimiz terminləri işlədən zaman yabancı dillər deyil, Türk dövlətlərinin dilinə uyğun terminlərə yer vermək və ortaq terminlər yaratmaqdır. Ortaq sözlərimizə bir daha baxmalı, farsça, ərəbcə, ingiliscə, rusça terminləri deyil, ortaq Türk dili terminlərini işlətməliyik. Bakıda Qarabağ bütün Türk dünyasının problemidir adlı tədbir keçirilib. Atatürk mərkəzində Dünya Gənc Türk Yazarlar Birliyinin həyata keçirdiyi Gəldik, Gördük, Yazdıq adlı layihə çərçivəsində Qarabağ, Türk dünyasının ortaq problemi mövzusunda uluslararası konferans düzənləndi. Konferansda çıxış edən birliyin başqanı Əkbər Qoşalı həyata keçirilən layihə və onun mahiyyəti haqqında bilgi verdi. Millət vəkili Qənirə Paşayeva isə bildirdi ki, Xocalı, Qarabağ sorunu təkcə Azərbaycanın deyil, ümumilikdə bütöv Türk dünyasının sorunudur. Ermənilər Qarabağda, Xocalda o qətliamları törədərkən onları Azərbaycan vətəndaşları olduqları üçün öldürmədilər, onları Türk olduqları üçün öldürdülər. Buna görə də biz bu sorunun çözülməsində bütöv Türk dünyasından daha çox dəstək gözləyirik. Biz birlikdə güclüyük. Tədbirdə çıxış edənlərdən Türkiyə Cümhuriyyətinin Azərbaycan Böyükelçiliyinin kültür müşaviri Seyid Əhməd Arslan, Qazaxıstandan olan qonaq Askar Umarov, Qırğızıstandan olan qonaq Altınbek İsmayılov, İraq Türkmənlərinin nümayəndəsi Şəmsəddin Küzəçi bildirdilər ki, nəinki Qarabağ, eləcə də Azərbaycanın bütün sorunları bütöv Türk dünyasının sorunlarıdır. Onlar həmçinin Türk dövlət və qurumlarındakı sorunlardan söhbət açaraq ortaq dərdlərimizi dilə gətirdilər. Xatırladım ki, bu konferansa 12-dən çox Türk dövlət və qurumlarından olan nümayəndə heyəti qatılmışdı. Günsoy Abbas, Xəyyam Cəlaloğlu, Günün Səsi, Xəbərlər Xidməti üçün. Əli Laricani İran rəhbəri Xamneyinin Əhməd Nejadın parlamentdə dindirilməsinə müxalif olmadığını bildirib. Laricani noyabr ayının 6-sında Prezident Mahmud Əhməd Nejadın parlamentdə dindirilməsinə müxalif olan millət vəkilləri ilə görüşüb. O bildirib ki, bəzi vəkillərin ölkə rəhbərlərinin prezidentin soruq suala tutulmasına müxalif olması haqqındakı iddiaları əsassızdır. Ölkə rəhbəri Əhməd Nejadın parlamentdə dindirilməsinə müxalif deyil. Əgər belə söhbət olsaydı, o mənə deyərdi. Həmin iclasa qatılan İran parlamentinin iqtisadi komissiyonunun sədr canişini Ruhullah Beygi isə jurnalistlərə açıqlamasında belə deyib. Əli Laricani bildirib ki, ölkə rəhbəri Əhməd Nejadın parlamentdə sorğu-suala tutulub-tutulmaması ilə bağlı sualın cavabında bu haqda heç bir fikri olmadığını vurğulayıb. Noyabr ayının 5-də isə məclisdəki mühafizəkar millət vəkilləri fraksiyonu Əhməd Nejadın dindirilməsi məsələsi ilə bağlı bəyanat yayıb. Bəyanatda bildirilir ki, onlar Xamneyinin son günlərdə ölkə rəsmilərinə xəbərdarlığından belə başa düşüblər ki, o ölkənin indiki həssas və böhranlı şəraitində Əhməd Nejadın dindirilməsi ilə ölkədə hər hansı çaxnaşma yaranmasını məsləhət görmür.
İranda təyyarə biletlərinin qiyməti 65% artıb. Bu barədə İranın Hava Yolları Şirkətləri Birliyinin sədri Seyid Əbdürrəza Musəvi açıqlama verib. O bildirib ki, Hava Yolları Şirkətləri ərz xərclərini ödəyə bilmədikləri üçün belə bir addım atılıb. Şirkətlər dövlətin müəyyən etdiyi qiymətə dollar ala bilmirlər. Bu isə maddi zərərlə nəticələnir. Əslində şirkətlərə dəyən ziyanı nəzərə alaraq biletlərin 75% artırılmasını istəyirdik. Lakin yalnız ortalama 65% artma